Bu sualda yenə MİQ sertifikasiya sınağından götürülmüşdü və bir izləyicimiz xahiş etmişdi. Onu da qeyd edim ki, əgər siz bu sınağı tam şəkildə işləyib, anında suala cavab yazdığınız anda düzgün cavabı ilə tanış olmaq istəyirsinizsə, bizim YouTube postlarına, WhatsApp kanalımıza daxil olun. Səbəb zərfliyi işlənmiş cümlə müəyyən edin. Bizə lazımdır səbəb zərfliyi. Qəbul olduğu üçün sevinənlər bugün çox idi. Çox idi. Kim? Qəbul olduğu üçün sevinənlər. Əgər biz bunu tam şəkildə təhlil etməsək, bizə elə gələ bilər ki, qəbul olduğu üçün səbəb zərfliyidir. Amma biz cümləni tam şəkildə təhlil etməliyik. Kim çox idi? Qəbul olduğu üçün sevinənlər. Mən burada səbəb zərfliyi yoxdur. Sənin dərdini çəkməkdən üzülən anan da getdi artıq. Nə etdi? Getdi. Kim? Anan. Yenə də burada sənin dərdini çəkməkdən sözü bizə səbəb zərfliyi xatırlada bilər, amma biz təhlil edəndə görürük ki, bu feil sifət tərkibinin asıl tərəfidir. Hansı anan, necə anan sənin dərdini çəkməkdən üzülən? Bu da oldu təyin. Keçək C bəndinə. Yarışda uğur qazandığı üçün medal alan odur. Kimdir? Odur. Kim yarışda uğur qazandığı üçün medal alan? Yenə də bu feil sifət tərkibinin asıl tərəfinə baxırıq ki, yarışda uğur qazandığı üçün səbəb zərfliyinə oxşur, amma ayrılıqda təhlil edilə bilməz. Ona görə bütövlükdə mübtadadır. C-ni də çıxırıq. Biz bu işləri vətən naminə etməliyik. Nə məqsədlə etməliyik? Vətən naminə. Burada isə məqsəd zərfliyi var. Ona görə bunu da çıxırıq. Mən bu kəndə əmrə görə, əmir olduğu üçün, bu əsasən sözü sizi burada çaşdırmasın. Biz cümləmizi düzəldə bilərik. Nə etmişəm? Gəlmişəm. Kim? Mən. Nə məqsəd, daha doğrusu niyə, nə səbəbə gəlmişəm? Əmir verildiyi üçün gəlmişəm. Əmir olunduğu üçün gəlmişəm. Bu mənada da olacaqdır səbəb zərfliyi. Ona görə cavabımız olacaq Y bəndi.